Bax, görürsüz, əlimə sürtürəm, bıçaq kəsmir. Bax, o dərəcə kütlənib. Belə bıçaqları nə etmək lazımdır? Bax, başlayırıq sıfırdan professional itləmə. Göstərəcəm sizə, bir dənə izləyin. Bax, birinci. Bunu sizə bazarda satırlar, bıçaq itləyən adı ilə. Bu bıçaq itləyən deyil. Bu nə üçündür? Bıçağın bucağını düzəltmək üçün. Bax, belə kütlənən, heç ümumiyyətcə kəsməyən, bilirəm, sizin mətbəxdə də bıçaqlar var. Bax, ilkin olaraq bıçaq bucağını düzəldirik. Düzəlt buna bıçağın bucağını. Ona yox, aysa, bismillah, göstər, yanına çəkmə. Bax, ilkin olaraq bıçağın bucağını düzəldirik. Bıçağın bucağı o dərəcə oranı fikir verin. Görürsünüz, təsdiqini olacaq. Fikir verin, görürsünüz. Bax, deməli, bıçağın bucağını düzləşdirəndən sonra keçirik məsədlə itləmə prosesinə. Məsədlə itləmə prosesi necə başlayır? Bax, deməli, bıçağın vəziyyətini görürsünüz, aypara vəziyyətindədir. Bax, bu vəziyyətdə də məsəd, ilkin olaraq məsədə biraz basa-basa üzərindən sürtürük bir tərəfin. Basa-basa sürtürük bir tərəfin. Sonra digər ikinci tərəfin. O formada sürtdük. Ondan sonra basmadan üzərindən yalnız yavaş-yavaş, tez bir şəkildə, bax belə. Tezliyini qoruyaraq itləyirik. İndi məsəddən də çıxandan sonra 2 dəqiqə, 3 dəqiqədə məsədlə itləyəndən sonra bıçaq olacaq bilirsiniz nə? Yağ kimi lez var. Qəssabların, kababçıların bıçağı bax belə ideal bir bıçağımız da var. Görürsüz? Var avvalta bıçaqları, bax sümük yarası falan işləmək üçün çox ideal bıçaqdır bax bu. Yəni bilənlər bilir ki, bunun dəyəri nədir? Qulpu da antibakterial silikondan hazırlanır. Əl yağlı olanda da əldən qəti şəkildə sürüşməsi ola bilməz. Kəsliyinə baxın. Görürsüz necə kəsir bax. Bax bu formada. İndi keçək sizə fileto bıçağını da göstərim. Bax fileto bıçağının sərtliyinə bir dənə baxın bax. Orijinal fileto bıçağı bax belə olur. Deyinə baxın. 75 illik təcrübəsi var zavodun. Professional ustalardır, əl işi bıçaqlarımız da mövcuddur. Bax var belə. Almazan modelləri, dəhrə modelləri, bax kabralı belə bir modelimiz var. Bax bildiyiniz əl işi göz nurudur. Fikir verin. Bax qulpundan tutmuş, bax burada üzüyü var. Üzüyün kənarlarına qədər işləmədir. Bax barmağı salanda əl kəsməsin deyə. Keçirsiniz, istəyirsiniz bundan toyuq doğrayın, qaz doğrayın, ördək doğrayın. Deməli, bax bıçağımız artıq hazırdır. Bax bu formada. Bir dənə indi yoxlayaq sınaqdan keçirin, bıçaqdan keçirin. Görürsüz? Bax eyni bıçaq, baxan kimi özünüz biləcəksiniz. Bax koduna qədər hər şey eyni. T5 materialdan hazırlanan professional restoran bıçağıdır, mətbəx bıçağıdır. Yəni T5 metal o deməkdir ki, istifadə edirsiniz ki, bütün mətbəx üçün ən professionaldır. Bunu istifadə edəndə itlənmə, kütlənmə probleminiz qəti şəkildə olur. Çünki rahatlıqla bir nəlbəki arxası ilə belə itləyə bilərsiniz. Bax kəsiciliyi də göz önündə. Bax ya xatırlayırsınız, indi ekranda görürsünüz, əlimə sürtdüm, kəsmədi bıçaq. Siz təsəvvür edin, kağızı bu formada kəsən, görün mətbəxdə sizin işlərinizdə sizə necə dəstək olacaq, kömək olacaq. Bir dəfə alın, idealdır. Bir ömür lazımdır.